Bəli. Deyək ki, x bölünsün 9, çıxılsın 29 bərabərdir 183 tənliyin kökü hansı yuvarlaq ədədə daha yaxındır? Müəllim, birinci, burada müəllim, bütöv məhcul azalan kimi baxırıb. X bölünsün 9-da uşaqlar. Bütöv. Dairə al. Bax buna, məhcul azalan kimi baxırıb. Bəli, məllim. Buradan sonra çıxma məncərəm. Bəli, məllim. Azalan. Azalan, çıxılan fərq. Məhcul azalan tapmaq üçün fərqin zəminə çıxılan əlavə etmək lazımdır. Mən indi yazırıq x9. X bölünsün 9 yox, x bölünsün 9. Bəli, məllim. X bölünsün 9 bərabərdir 180. 3 üstünə gəlsin 29. Ay, x bölünsün 9 bərabərdir. Mən 183-ün də üstünə şifa hesablaya bilərik. Bax, sonuncu rəqəmi hesablandı. 3 üstə 9 gələn nədir? 9 üstünə 3 gələndə 12. 2 yazar. 2 yazırıq 1 yazar. Mən 8-in içinə 2 gələndə eləyir 10, bir də yadda 11, bir yazırıq, bir yadda mən 112. Mən indi burada məhcul böləni tapmaq. Yox, 8-in üçün 2 gələndə 10, yadda da 1, 11, bir yadda, yadda burada 1 var axı. Bəmən. 10 üçün 1 gələndə edir, 10 üçün bu birisi burada. 2 edir də. Bəmən. 212. 8-in üçün 2 gələndə 10 eləmədi, yadda 1, 11, bir yadda, bir yadda. Bu bir boşluqda qalır axı. Birin üstünə bir yana 2 eləyir. Bəli, mən indi bu yenə tənliyə alır. Bəli, mən yenə tənliyə alındır. Məhcul bölünəni tapmaq üçün sifəti mənim bölünəni vurmaq lazımdır. Bölünə vurmaq lazımdır. Bəli. Məhcul bölünəni tapmaq üçün qisməti mənim bölünə vurmaq lazımdır. Vurmaq lazımdır. Aydın, qaydanı bilmək lazımdır ki, 2. Qaydanı çalışma tətbiq edək. 9 x-də bərabər, mən indi 200. Onu da bu şəkildə vurursam. Bəli, mən. 9-u 2-yə vurursaydır. Mən 9-u 2-yə vurursa 18. 8 yazırıq 1 yadda. 9-dən 1-in 9, 1 yadda 10. 0 yazırıq 1 yadda. 9-dən 2-in 8, 1 yadda 9. 18, 1 yadda 19. 1908. Bu ədəd deyil, hansı mərtəbə barədə yaxındır? Bəli, mən. Təxmin etmədə uşaqlar. 1908. Mən o da yaxındır mən 1900-ə. Bəli, o aşağıda verilən variantlarda ən yaxın olduğu nədir? 1900-dür. Bəli. Yəni 1908, 1900 mərtəbə barədə yaxındır da, 1900-dür yaxındır. Bəli. Yaxın vaxtdır. Yəni 1900 ədədinə daha yaxındır. Bəli.